Neşriyatı, 3. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, Sayfa 71, Sual 11. Bu sualımız cedveller bölmesine aittir. Bizim cedvelimizde müvafik ədədlər verilmişdir, ama görürük ki, cedvelin bu istiqamətində olan xətt daha qalın bir xəttdir. Yəni bu deməkdir ki, cədvəlin bu istiqamətinə bir uyğunluq kimi, bu istiqamətinə bir uyğunluq kimi baxmalıyıq. İndi cədvəlimizə nəzər salmağa başlayaq. Görürük ki, ilk xanamızda verilən ədəd 7 ədədidir. Əgər biz 7-ni 6-ya vursaq, 7 vur 6 bərabərdir 42. Görürük ki, cədvəlimizin yuxarısında rəngli hissədə verilən ədədi əldə etdik. Daha sonra 6 ədədi verilib. 6-nı da 6-ya vururuq. Yəni verilən bu hissədə verilən bütün ədədləri 6-ya vururuq. 6 vur 6 bərabərdir 36-ya. Gördüyümüz kimi bu ədədi əldə etdik. Bu hissədə də 6 ədədi verilib. 6 vur 6 bərabərdir 36. Yenə də 6 ədədini aldıq və 4 ədədi verilib. 4 vur 6 bərabərdir 24. Bu dəfə də 24 ədədini əldə etdik. İndi digər hissəyə baxırıq. Bu hissədə, cədvəlimizin bu hissəsində bütün ədədləri 6-ya vurduq, kənardakı ədədləri əldə etdik. Digər cədvəlimizə baxırıq, yəni tünd rəngli xəttdən sağdakı hissəyə 5 ədədi verilib. 5-i 7-yə vursaq, bərabərdir 35. Yəni digər tərəfdə ədədi 6-ya vururduqsa, bu dəfə verilən ədədi 7-yə vururuq. 7-ni də 7-yə vururuq, bərabərdir 49, yəni sualın yerində 49 olmalıdır. 3-ü 7-yə vururuq, 3 vur 7, 21. 6-nı da 7-yə vururuq, 6 vur 7, bərabərdir 42. Hər bir bərabərlik doğru oldu, sualın yerindəki ədədi tapdıq. Sual bərabərdir 49-a, doğru cavab B-bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.